Gəlin bugün belə bir sual nümunəsinə baxaq. Bizə deyir ki, x, y qarşılıqlı sadə ədədləri üçün x bölünsün y bərabərdir 0,2/6 olarsa, x, y hasilini tapın. Baxın, ilk öncəliklə biz bilirik ki, 0,2/6 nəyə bərabərdir? Bu 90-da 26 minus 2-yə bərabərdir. Yəni 24 bölünsün 90. Bu hissədə bir problem yoxdur. İndi baxın, bizə deyir ki, x, y qarşılıqlı sadə ədədlərdir. Bilirik ki, qarşılıqlı sadə ədədlərin heç bir ortaq vuruğu olmur. O zaman x, y nisbətin biz bu 24 bölünsün 90-ı ixtisar olunmayan kəsir olana kimi ixtisar edərik. Buradan elə neçəyə ixtisar edərik? Gəlin 2-yə ixtisar edək və yaxud da 6-ya da ixtisar edə bilərik. 6-ya ixtisar etsək yuxarıda qalacaq 4, aşağıda qalacaq deməli 15. Alındı 4, 15. Doğrudurmu? Heç bir problem yoxdur. O zaman x'imiz neçə olur? Bunlar artıq 4 və 15 qarşılıqlı sadə olduğu üçün x olur 4, y olur 15. Bizdən x vur y hasilini istəyir. 4 vur 15 də bərabər olur 60'a. Cavabımız oldu 60.